Sənətkarlıq nümunələrindən xalçaçılıq da inkişaf eləmişdi Lerikdə. Düzdür, bu zamana kimi az-az insanların evində biz rast gələ bilərik toxuma dəzgahlarına. Onlardan biri də Rəsmiyyə xanımdır. Rəsmiyyə artıq neçə illərdir bu işlə məşğuldur və bu sənəti gənc nəsillərə örnək olaraq da təqdim edir. Salam Rəsmiyyə xanım. Xoş gəlmisiniz. Necəsiniz? Nə qəşəy eviniz var? Rəsmiyyə xanım, biz gəldik ki, siz bizə xalçaçılıq sənətinin tarixindən indiki gənc nəsilə necə öyrədirsiniz o sənət növünü? Hansı xalça naxışlarımız var? Bizə onlara canlı-canlı göstərəsiniz. Həm biz tanış olaq, həm də tamaşaçılarımız. Uşaqlıqdan elə xalça sənətinə bağlı olduğuma görə indi xalça sənətini davam elətdirirəm. Anam müəllimə olub, xalça toxuyub evdə həmişə, dəzgah həmişə bizim evdə olubdur. Yun daramışıq, yun ayırmışıq evdə, boyaq işlərini evdə görmüşük. Ona görə də elə bağlanmışam xalçaya. İndi də xalçanı davam elətdirirəm. Peşə məktəbində şagirdlərim var, şagirdlərə öyrədirəm. Xalçanın tarixi çox uzaq keçmişdə qalıbdır. Bizim eramızdan qabaqda xalçalar toxunubdur. Boyamağı da özümüz eləyərdik. İndi bu yunu, bu yunu özünüz boyamışsınız. Özümüz boyamışıq. Bunu özüm boyamışam. Bunları hamısını özüm boyamışam. O rəngi nə ilə almışsınız? Rəng, indi rəng var da. Keçmişdə boyaq otu ilə boyanıbdır bunlar. Amma indi hazır rəng var da. Bizdə daha bu rənglər yuyanda sonra solmur ki? Yox, solmur. Yəni əvvəlki kimi daha keyfiyyətli rəngli qalır. Amma indi bir kimyəvi rənginə boyayırıq. Onda amma qara çöpünə, sarı çöpünə, nar qabığı ilə, qoz qabığı ilə, belə-belə şeylərlə boyanıbdır ki, xalçanın rəngi həmişə itirməyib rəngi. Amma indi kimyəvi boyalar var deyə ondan istifadə edirik də, dağdaşa düşmürük də boyaq yığmağa. Dörd bacı dördünüz indi də məşğulsuz yoxsa ancaq siz? Dörd bacım indi iki rəhmətə gedibdir, iki bacı biz qalmışıq. Maraqlıdır ki, yorulmaq adam istəmir də, nə qədər edirsən, bu gülü çıxdım, görün bu necə alınacaq, görün bu necə alınacaq, gedirsən, bir də görürsən xalçadan bir 10 sant toxuyursan. Bir xalça neçə müddətə toxuyursunuz? Üstünə düşəndə, mən xalçanı belə toxumuram ki, dəqiq oturum onun üstündə, bir ayı onu toxuyum. Maraqlı sənət olduğuna görə bunun davam elətdirirəm mən. Paltarı da tikirəm, amma paltarı maşın üstə görəndə həyəcan keçirdirəm ki, bunu xalçan qutaracaqım görəsən. Amma bu dəzgahda xalça görməyəndə elə darıxıram, deyəm görəsən, mən xalçan bunu uzadacaqım ki, oturum onda ilmə. Ən çox hansı naxışlardan istifadə olunur lerik xalçalarında? Lerik xalçalarında. Yəni lerik xalçaların fərqi nədir? Digər Gəncə, Quba xalçası, Lənkəran xalçaları. İndi biz çeşnilərdən toxuyuruq. Amma o keçmişdə, keçmiş xalçaları toxuyublar, göl xalça toxuyublar, ceyranlı xalça toxuyublar, qızılgül toxuyublar keçmişdə də. Amma indi hamı çertiyocdan toxuyuruq da, ölçü ilə toxuyuruq. Bu başda bu gül vardırsa, o başda da o gül olmalıdır. Amma keçmişdə nənələrimiz sayı bilməyib, axı. Orada başqa gül toxuyublar, keçib. O, biraz da maraqlı alınırdı. Onda bir xalçanı bilməyən adam, tutaq ki, gedir Gəncəyə, Gəncə xalçası, Quba xalçası özəllikləri var, düzdür. Onların özəlliyi. Lerikin özəlliyi nədir? Lerik xalçalarının özəlliyi. Göl xalçalar. Lerikin xalçaları göl xalçalar. İlmə də toxumuşam, milnə də toxumuşam, xalça yox ha, belə yaylıq, corab. Corablar da məşhur olub o zaman, 20 növ coraplarınız olub ki, dizə qədər. Damaşnələr toxunubdur, laq belə dizdən yuxarı da coraplarımız olub. Bura qədər olub, tarixdə olub. Tarixdə olub. İndi amma heç kəs ondan toxuyubdur. Bax, öz emimizdə gördüyümü deyirəm. Bax, zəhrəmiz də var evdə, darağımız da var, misal üçün.
İndi amma biz hazır safı alırıq deyə mən indi o zəhrədən, daraqdan istifadə eləmirəm. Təsadüfən indi lazım olanda indi bax bu xalça yarıda qaldı. Çünki mənim indi başqa yerdən saf almağa imkanım yoxdur. Amma məcburam dəzgah özünüz əyirəsiz. İşlədim, darağı da işlədim ki, onu özüm əyirim ki, bu xalçanı kəsim qutarım da, da indi göydə qalmasın, dəzgahda qalmasın. Heç olmasa bu qədər çəkdiyiniz əziyyət, göz nuru yaxşı dəyərlənir. Dəyərlənir. Alanlar var, ümumiyyətlə sifariş verirlər sizə ki, Rəsmiyə xanım, bizə bir dənə qəşən xalça toxun. Çox toxumuşam cavanlığımda sifarişinə. Amma indi yoxdur. 62 yaşım var. Maşallah. İndi də sifariş toxuyuram, indi 62 yaşın içindəyəm mən. Mən elə göz açmışam, 5 yaşımdan evdə xalça. Anam toxuyub deyə mən ona görmüşəm, götürmüşəm, öyrənmişəm. Həmişə də onu davam elətdirmişəm. İndi anam da eləyərdi, biz də eləyərdi. Evdə qardaşlarım da eləyərdi. İndi bu xalçanı toxumağa, indi mən oturum, görürsən bir dənə güldə çətinlik çəkirəm. İndi fikir də gedir, görürsən. Uşaqlar deyir, dur, qoy, mən düzəldim, sən gəl otur toxu girəndə. Mən ilmələri sayım, gülüb oturdum, sən gəl girəndə toxu gir. O vaxtlarım da olurdu belə. Amma indi toxuyuruq da, hələ gedirib də görək, hara gedəcək, neçə yaş yaşayacaq ki, nə qədər onu toxuyuruq. İnşallah sənətinizi də cavan nəsil öyrənər, onlar da davam elətdirərlər ki, yəni bu tarixdir, bu mədəniyyətdir, itib batmasın. Elimizdəki gəlinlərə də öyrədirəm, qızlara da öyrədirəm, balaca nəvələrə də öyrədirəm, hamısına öyrədirəm. Çox sağ olun Rəsmiyə xanım. Təşəkkür edirik ki, siz bizim belə tariximizi yaşadırsınız. Təşəkkür edirik. Əlinizə qüvvət. Çox sağ olun.